Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kartlardakı puldan gələn gəlirdən faiz tutulacaq. Milli AS xəbər verir ki, bunu tanınmış iqtisadçı ekspert, millət vəkili Vüqar Bayramov deyib. Qeyd etmək istərdim ki, vergi məcəlləsinə edilən dəyişikliklərdən sonra 2023-cü il fevralın 1-dən etibarən 5 il müddətində Azərbaycan Respublikasının ərazisində, habelə ölkə hüdudlarından kənarda əgər kartda olan vəsait gəlir gətirmirsə məsələn, pulun saxlandığı debit və kredit plastik kartlar o halda kartda olan pul vergiyə cəlb olunmur. Məsələn, kartda 5000 manat pul var. Həmin vəsaitə illik 7% gəlir hesablanır və bu məbləğə 400 manat əlavə olunur. Bu halda kart sahibinin ödədiyi illik vergi 40 manat olur. Kartda olan əsas məbləğin vergiyə cəlb olunması nəzərdə tutulmur. Yalnız faizi gəliri vergiyə cəlb oluna bilər.